Paytaxtda Vətən müharibəsində qələbənin 5-ci il dönümünə həsr olunacaq paradın hazırlıqları davam edir. Ordumuzun arsenalında olan ən son hərbi texnikalar artıq hazır vəziyyətə gətirilib. Hərbi dəniz, hərbi hava qüvvələri, eyni zamanda müxtəlif dərəcəli quru qoşunları parad öncəsi son məşqlərini icra eləyirlər. Bu 5 illik dövrü ərzində Azərbaycan ordusu daha da geniş öz gücünü artırdı. Belə deyək də, hərbi arsenalını daha da 4-cü, 5-ci nəslə aid olan müasir silah və texnikalarla təmin etdi. Hətta öz daxili hərbi sənayinin belə istehsal elədiyi bir sıra hərbi məhsullar orada nümayiş olunacaqdır. Burada deməli pilotsuz uçuş aparatlarıdır və yaxud da ki, böyük çaplı, kiçik çaplı silahların istehsal olunmasıdır və onların nümayişidir. Paradda iştirak eləyəcək şəxsi heyətin tərkibində Azərbaycanla qardaş olan, öz dəstəyini hər zaman əsirgəmədən göstərən Türkiyə və Pakistanın da nümayəndələri var. Xüsusilə Pakistan Azərbaycan paradında ilk dəfə iştirak eləyir. Türkiyə ordusunun iştirakı isə təsadüfi deyil. Qeyd eləyək ki, artıq bir neçə ildir ki, Azərbaycan ordunu NATO standartlarına uyğunlaşdırıb. Bunu NATO nümayəndələrini qəbul eləyərkən Prezident İlham Əliyev də vurğulayıb. Dövlət başçısı bildirib ki, Azərbaycan bu xüsusda Türkiyə ilə çox sıx əməkdaşlıq eləyir. Hərbi ekspertlər bu ilki paradın digərlərindən fərqlənəcəyini qeyd eləyirlər. Fərqliliyi mən hesab edirəm ki, burada təkcə Azərbaycan deyil, Azərbaycanın yanında həm qardaş Türkiyə, həm də qardaş Pakistan dövləti olacaqdır. Bunun özü də artıq dünyaya bir mesajdır ki, Azərbaycan tək deyil. Azərbaycanın yanında həm Pakistan var, həm də qardaş Türkiyə var. Xarici ölkələrdən, dövlətlərdən əldə olunmuş havadan müdafiə sistemləridir, raket sistemləridir, toplardır. Xatırladaq ki, Azərbaycan və NATO arasında əməkdaşlıq 1994-cü ildən başlayıb. Bu illər ərzində Azərbaycan nümayəndə heyəti NATO'nun tədbirlərində iştirak eləyib. Ekspertlər qeyd eləyirlər ki, NATO'nun ordu standartları hərbi sistemdə ən güclü meyar hesab olunur. Azərbaycan ordusunun bu standartlara yaxınlaşması Türkiyə ilə birgə təlimlərin səy nəticəsində daha da inkişaf eləyib. Bəllidir ki, Türkiyə NATO'nun ikinci ən güclü ordusudur və Azərbaycan hərbçilərinin istər Türkiyədə hərbi təhsillərini artırması, istərsə də Türkiyə hərbçilərinin Azərbaycan hərbçiləri birgə müxtəlif tədbirlərdə iştirak, eyni zamanda Azərbaycanın Türkiyə və digər NATO üzvü olan ölkələrlə birgə hərbi təlimlər keçirməsi təbii ki, Azərbaycanla NATO arasında əməkdaşlığın daha yüksək səviyyəyə çatmasına səbəb olur. Bugün Azərbaycan və Pakistan arasında əlaqələr ən yüksək səviyyədədir. Bu münasibət digər sahələrlə yanaşı hərbi sferada da özünü göstərir. Bu səbəbdən də Pakistan ordusunun nümayəndələri Vətən müharibəsində qələbənin 5-ci il dönümünə həsr olunmuş hərbi paradda iştirak eləyirlər. Azərbaycan, Türkiyə, Pakistan bilirsiniz ki, ittifaqı var və hər üç ölkə qardaşlıq münasibətlərini inkişaf etdirməklə yanaşı, eyni zamanda da hərbi əməkdaşlıqda da maraqlıdırlar və bu istiqamətdə mühüm addımlar atılıb. Bu baxımdan hesab edirəm ki, Pakistan hərbçilərinin Azərbaycana səfərləri və Azərbaycan ordusu ilə birgə hansısa formada tədbirlərdə iştirakı tam təbiidir və bu Azərbaycanla Pakistan arasında sıx siyasi münasibətlərlə bağlıdır. Qeyd eləyək ki, noyabrın 8-də parad